müəllim çox çətin yolları keçə-keçə, keşməkeşli yolları keçə-keçə bugün əməkdar mədəniyyətçisiyəm. Dənizdən, səmadan, küləkdən gözlər... Xan Şüns qadına Ağdam Muğam Musiqi Məktəbinin rektoruyam və gənc istedadların təvəzzükarlıqdan uzaq olsa da belə deməliyəm. O istedadı olan uşaqların atasıyam, babasıyam. Öz nəvələrim kimi, öz balalarım kimi onlara qayrı keçdiyilə yanaşan bir insanım. Bütün Azərbaycanın ürəyindən keçən arzular. Allah imkan versin, möhlət versin torpağımıza qayrı. Torpağımızı görək. Qarabağı itirmiş isə Azərbaycan itirmiş. Akşam soruşdum, kim sən sən, kim sən Mən Ağdam rayonunun Xındırıstan kəndində 1945-ci ildə dünyaya göz açmışam. Atam qulluqçu, anam evdar qadın olub. Deməli, 10 uşaq olmuşuq. Atam, anam, 12 nəfər ailə üzvlərimiz olubdu. Evin böyük oğlu mən olmuşam. Mən Xındırıstanda orta məktəb oxumuşam. Orta məktəbdə 5-ci sinifdə oxuyanda artıq mənim hiss olundu ki, səsim var. Kənddə keçirilən el şənliklərində, toylarda məni xahiş eləyib oxutdurardılar. Və oxuyardım, oynayardım, oynaya-oynaya oxuyardım. Bütün insanlar hamısı alqışlayırdı. Bir gün kəndimizin ağsaqqalları, müdrik insanları atama məsləhət gördülər ki, Rəhim ki, sənin oğlun Rafiqin yaxşı səsi var. Onu niyə musiqi məktəbinə qoymursan ona? Və bu məsləhətə deməli razılıq oldu. Məni apardı atam Ağdamda Üzeyir Hacıbəyov adına orta ixtisas musiqi məktəbinə. Və həmin vaxtı Əlpaşa Daşdəmirov Çilişanın direktoru idi. Səsimə baxdı, xoşuna gəldi. Özü də o xanəndə idi. O gözəl bir məsləhət verdi mənə. Dedi ki, Rafiq oğul, sənin yaşın azdır. Uşaq dövrdə hər bir kəsdə səs ola bilir. Amma yaş keçid devrlərində bilmək olmur ki, o səs qalar ya batar. Ona görə də mən məsləhət görürəm ki, sən tar sinifinə, tar şöbəsinə yetkinən, gələcəkdə səsin qalarsa, səsindən istifadə edərsən, qalmazsa, yenə tar sənin üçün gələcək bir sənətdir. Ömürlük bir sənətdir. Atam da razılaşdı. Məni dalam çəkən siyah tel oldu
Axana göz yaşım ümman oldu sel oldu. Axı bir tərəfə sakit göl oldu. Yaşıl bağ sonaydı. Süzə bilmədin ay aman aman aman. Rafiq Rüstəmovla mənim tanışlığım deyərdim ki, hələ mən anadan olmamışdan başlayıb. Və özü də Rafiq Rüstəmov da anadan olmamışdan başlayıb. Yəni orada o möhkəm bir növrə salmış, kök salmış, ağacların bir növrə salmış binaların bir-biri ilə dostluğu. Yəni babalarımızın, atalarımızın dostluğu, nənələrimizin bir-birini səsləməsi. Və sonra bütün bu dostluqlar övladlara, nəvələrə, nəticələrə keçməsi. Bax, bütün bunlardan başlayır. Və ələl xüsus birbaşa dostluğumuz isə musiqidən başlayıb. Rafiq Rüstəmov sinəsində tarı gəzdirdiyi kimi, sinəsinə sıxıb, öz indiki sevdiyi balaları, övladı kimi qolunun arasına aldığı o tarı, mən də heyl olmuşam və bugün də varam. Yəni biz bir dost kimi bir özü bir-birimizi həmi qoşa qanat, həmi bir-birimizə çox sirdaş, həm fikir olan bir dostlarıq. Axşam saat 6-dan sonra çıxıram dərsdən, gəlirəm, dururam o magistral yolda, Qərvəndə qədər maşınlar var. Qərvətdən Xındırıstana artıq saat 5-dən 6-dan sonra maşın olmurdu o dövrlərdə. Mən danışıram 59, 60, 61, 62-ci illərdən. Bu dövrlərdə nəqliyyat vasitələri az idi. Məcbur olurdum o 9 kilometr yolu piyada getməyə. Qərvənd ilə Mirəşəlli kəndinin arasında qəbristan apardım. İnanırsınız, deməli o ömrüm boyu mənim yadımdan çıxmır. O qəbristanlığın içərisindən gedəndə nar kolları, qaratikan kolları qəbir daşlarından hündür idi. Qəbristanlığın içərisinə mən girən vaxtında əlimi verib qulağıma oxuya-oxuya gedərdim ki, səsim başıma düşsün. Bir dənə məsələn quş, bir dənə dovşan oradan mənim səsimə, hənirtimə qaçanda eləyəndə, səs eləyəndə mən qorxmayım, ürpənməyim. Qəbristanlığın baş tərəfindən ayağına qədər oxuya-oxuya gedərdim. Və oradan canımı belə qutarardım, qorxudan belə. Gəlirdim Xındırıstanın girəcəyində o vaxtlarda su dərmanı vardı, dəni üytmək üçün. Seydi Sağada bu dərmanda, deməli dərmançı idi. Saat 3-dü, 4-də işləyibdi gecə. Orada da Qazı Hüseyin deyilən bir kişi vardı, onun itləri məni qovurdu. Özümü salırdım oradan dərmana. Ta evə gedə bilmirdim. Səhərə qədər qalırdım dərmanda. Seyid Sağada əli belində, belinə qoyub belə gəlirdi. Ay bala, sən bu gecə vaxtı bu çöllərdə səni çaqqal canavar it basıb yiyəcəkdir. Bu, nəsən sən bu yollarda, çöllərdə? Ancaq mənim musiqiyə həvəsim o qədər çox idi ki, mən istər-istəməz o işləkləri heç nəzərimə də gətirmirdim. Əvvələ mən Rahmanı qiyabı tanıyırdım, lap əvvəllər. Ona görə ki, bu Qarabağ Bülbüllər ansamblı vardı. Yəni, o böyük bir məktəbin Rahmanı müdürü idi və gördüyü işlərdən tanırdım ki, hamı dedi ki, gedirəm Rahmanı məktəbinə. Mən onu kətdə yaşadım, mən etiket etməmişəm. Yəni, elə şərait olub ki, gedə bilməmişəm yəni. Amma həmişə sorağını işlədim ki, Rahmanı bizi ora apardı, Rahmanı bizi bura apardı. Mənim fikrim, Rahmanı belə qeyri-adi bir şəxsiyyət, belə həqiqətən sonra mən Rahmanı Bakıda görəndə gördüm ki, həqiqətən, maşallah, Rahmanı boy buxunlu bir insandır, çox şəxsiyyətli bir insandır. Və gördüm ki, o gətdiyi uşaqların, bala, sən su içməsən, su olmaz.
Nəyin ki, məsələn, bunları oxumağına, bunların həyat tərzlərinə fikir verirdi. Və oradan mənim Rahim müəllimə bir məhəbbətim yarandı. Bir böyük qardaş kimi ki deyim. Yəni, əziz bir adam ki, bu insan nə qədər başqa adamların uşaqlarını belə bir, elə bir atalıq qayğısı göstərir. Bunların geyiminə, isti geyinməyinə, bunların yeməyinə, bunların davranışlarına, tərbiyələrinə, səhnədə oturmalarına. Ailə vəziyyətimiz ağır idi. Ona görə ki, 10 uşaq, ana evdar qadın, ata da 80 manata qulluq edir. Baxmayaraq ki, mənim atam o vaxtı 24 il Pambıq məntəqəsində tədarükçü işləyibdir, priyomçu işləyibdir. O qədər düz bir insan olubdu. O qədər gözü könlü tamahsız bir insan olubdu ki, o ancaq maaşa qulluq eləyərdi. İndi bunların sübutu üçün mən deyəcəm. Deməli, 24 il Pambıq məntəqəsində tədarükçü, yəni priyomçu işləyən bir kəs ata-baba evində olurdu. Məsələn, özü üçün bir ev tikə bilməmişdi. Mən uşaq musiqi məktəbini qurtarmış bir gənc ancaq götür-qoy elədim ki, bu ailəni vəziyyətdən çıxartmaq lazımdır. Atamın günahı deyil ki bu. Atama dövlət 80 manat maaş verir, buna qulluq eləyir, xidmət eləyir, bu maaşı alır. Neynəməlidir? Bu gedib haradasa, məsələn, pambıq satmalıdır, pambıq tədarükündə müəyyən maxinasiyalar eləməlidir, buradan əlavə pul qazansın. Bu da onu fikirləşirdi, sonralardan bana deyirdi ki, mən dünyanın bütün varını, dövlətini mən Rafiq sənə vermişəm. O mənada ki, mən gedib türmələrə düşməmişəm. Məsələn, anan türmə qapısına çörək gətirməyibdir. Bu sənin varın, dövlətindir. Bugün sənin alın ucadır. Bir yerin adamıyıq, bir torpaqda doğulmuşuq. Amma 1985-ci ildə Xan Şunski adına musiqi məktəbi yarandı və orada Rafiq müəllimi direktor qoydular. Çox yaxşı oldu, nətər oldu. Mən orasını deyim ki, Rafiq müəllim zəhmətkeş adamdır. Mənim yadımdadır ki, hələ o vaxtlar yadımdadır. O kət bə kət gəzib o cavanları, uşaqları tapırdı, gətirirdi. İndi maşallah da bunların çoxu satamısı əməkdar, xalq artisti orada, burada. Yəni onların o ilkin axtarıb tapmaq, onlara pərvazlandırmaq, onları uçurmaq hamısı Rafiq müəllimdir. Rafiq müəllim zəhməti orada çox böyükdür. Rafiq müəllimin işlədiyi Xan Şunski adına musiqi məktəbi Azərbaycan muğam ifaçılığı məktəbinə çox dəyərli xanəndələr vermişdir. Bunların üstündə Rafiq müəllimin çox böyük zəhməti var ki, onlar bu günləri bir çoxları xalq artisti, əməkdar artist, xanəndəlik edirlər, məclislər aparırlar, dövlət tədbirlərində çıxış edirlər. Qaldı mənim Rafiq müəllimlə tanışlığıma. Rafiq müəllimlə mənim tanışlığım, mən deyərdim, Rab belə uşaq vaxtından var. Şəxsən mənim var onunla, onun mənimlə yox. Çünki o dövrdəki Ağdam musiqi məktəbinin, Ağdam Şur ansamblının konserti olanda, Ağdamın musiqiçilərinin konserti olanda mən onun çaldığı tara çox heyranlıqla baxardım və qipt eyli. Mən özüm tarçalan olmaq istəyərdim. Və günlərin bir günü mən çox uzun danışmaq istəməzdim. Yəni, onun tar haqqında, tar ifası haqqında danışmaq istəyərim. Sonra onlar, yəni şəxsi
münasibətimiz yox idi. Bir gün Xanşuns qadın musiqi məktəbinə yolum düşdü və gördüm, uşaq dalınca gitmişdim. Gördüm, sinifdən bir tar səsi gəlir. Düzü mən onu dayanıb qulaşmasaydım, bəlkə də özümü bağışlamazdım. Çünki bu, o üslub Qurban Pirimovun Qarabağ tarçalığı məktəbinin üslubu idi. Mən məcbur oldum, sinifə açdım, gördüm, Rafiq müəllimdir. Və Allah mənə qismət elədi ki, mən onun tarının, onun müşahiyyəti ilə, onun tarının sədası altında mən muğam da oxudum. Həmişə mənə anam deyərdi ki, oğul, artıq sənin yaşın keçir ailə qurmaq vaxtında. Mən qətiyyən o fikirə düşmürdüm ki, hələ bacı, qardaş bunlar hamısı yerbəri olmalıdır, ondan sonra mən ailə quraram. Bir sözlə, 32 yaşında mən ailə qurası oldum. O vaxt ki, artıq mən Ağdamda da, şəhərin mərkəzində də ev aldım. Ondan sonrasına bir şəraitim, imkanım yaxşılaşdı. O imkan şəraiti yaxşılaşandan sonra ailə qurmağa artıq meyil göstərdim. Biz 1978-ci ildə ailə həyatı qurmuşuq. Çox mülayim, hamının əl tutan, hamıya köməkdarlıq edən, kim harada istəsə orada olan, bacı qardaş üçün yaxşı qardaşdır, ata-anası üçün yaxşı evladdır, evladları üçün ən gözəl atadır. Arzu edirəm ki, mənim evladlarım deyil, atası kimi olsun. Günlərin bir günündə Ağdamın Qasımlı kəndində toy çalırdım. Rəhmətli Səhədi Məmmədovla, deməli, o kənddə toy çalırdıq. Mənim də orada qohumum vardı, ana tərəfim qohumları o Qasımlı kəndində yaşayırdılar. Orada toy çaldığım yerdə, qapı bir indi qohum olduğumuz ki, ailə var, ailə qurmuşuq, qapı bir qonşuydular mənim o qohumlarımla. Bizim elə bilginən ki, qohumlaşmağımız o toydan başlandı ki, mən orada gördüm indiki həyat yoldaşımı, yəni 4 evladımın analarını və 4 nəvəmin nənəsini mən orada gördüm və orada açığı deyim ki, meylim oldu, gözüm tutdu, onu məsləhət gördüm anama. Anam gəldilər, araşdırdılar və düşdülər o işin üstünə, elçiliyə falana. Bu mümkünlə biz deməli qohumlaşdıq. Və bu qohumlaşandan sonra da mən artıq kənddə az yaşayası oldum. Da o evi tikdim, ata, ana, bacı, qardaşam sonra yığışandan sonra şəhərdən də özümə ev almışdım, yəni rayonun mərkəzindən. Mən artıq ailə qurandan sonra yığışdım Ağdama. Çünki iş yerim Ağdamdaydı. O övladları üçün nə cür qayğı göstərirsə, öz sənətində, öz xalqında, öz işində, peşəsində, onun ətraf mühitində olan kollektivində, tələbələrində, hər bir nəfərlər üçün həmin qayğını eynən, yəni övladına göstərdiyi qayğını onlardan əsirgəmir. Mənim, üzr istəyirəm, 4 evladım var. Bir qız, 3 oğlan. Bunların 4-ünün də adı Muhammad adıdır. Mən onlar dünyaya gələndə hələ Muğam Məktəbinin direktoru deyildim. Çünki mənim ilk evladım, deməli, 79-cu ildir. Bu dövrlərdən
mənim muğama gör nə qədər həvəsim, vurğunluğum, onun fanatı olmuşamsa, o yollardakı o çətinlikləri qəbul etdim və dünyaya mənim evladım göz açanda onların hər birisinin adını muğamadı qoydum ki, qoy muğamadı mənim evladlarımın da üzərində yaşasın. Qızımın adı Şahnazdır, oğlanlarımın adı Rahabdır, Mahurdur, Şüşnərdir. Deməli, bunların dördünün də musiqi təhsili var. Ancaq onlardan biri musiqi təhsilini davam elətdirir, yəni tar ixtisas üzrə konservatoriyanı qutarıbdır. Xan Şünsk adına muğam musiqi məktəbində 10 ildir artıq onun müəllimlik təcrübəsi var. Özdə yaxşı da sənəti mənimsəyibdir, yaxşı da müəllimlik eləyir, razıyam. Muğama bağlı bir insandır mənim atam. Yəni, muğamla demək olar ki, nəfəs alır, yaşayır. Yəni, ailədə dörd uşağı, bizim dördümüzün də adı bildiyiniz kimi muğam adıdır. Yəni, muğamımızı bütün başqa xarici ölkələrdə təmsil edir, muğamla yaşayır. Elə olurdu ki, səhər saat 5-ə qədər də olsa yenə də evinə özünü çatdırırdı, gəlib ev ailəsinə çatdırırdı. Evlatları ilə həmişə məşğul olurdu, evlatlarının problemlərini həll edirdi. Mən elə bilirəm ki, hər bir ata üçün, hər bir evlad üçün bu ən gözəl fəxridir ki, onlar ataları ilə fəxr edirlər. Nə qədər də az olsa vaxtı öz evlatlarına, nəvələrinə daim vaxt tapır, çox diqqət yetirir, çox həssas bir insandır. Mən təsəvvür eləmirəm ki, Rafiq mənim kimi bir insan öz evlatlarına, öz nəvələri ilə vaxt tapıb görüşməsin. Mümkün deyil. Rafiq müəllimin xasiyyətində olan bir insan üçün bu mümkün deyil demək olar ki. Əsgərlikdən qayıdıb gələndən sonra, 3 ildən sonra artıq mənim Bakıda o təhsili davam eləməyə imkanım olmadı. Buradan, yəni Asəs Zeynalıdan birbaşa mən perevod aldım, deməli köçürmə yolu ilə Ağdamda Üzeyir Hacıbəyov adına musiqi texnikumuna. O musiqi texnikumunda da o vaxt Xosrov Fərəcov idi. O da mənim, belə necə deyim, biraz çevikliyimi, biraz nə bilim, nizam intizamlı olmağımı, bunların hamısını nəzərə aldı və mənim o köçürmə yolu ilə perevodumu qəbul elədi musiqi texnikumu. Musiqi texnikumunda oxuya-oxuya ikinci kursda mənə səs sinifində dərs verdi. Müşayiətçi dərs, konsertmeisterlik. Səs sinifində muğam konsertmeisterliyi verdi. Mən başladım ikinci sinifdə, ikinci kursdan artıq musiqi texnikumunda müəllim işləməyə. Və Şur ansamblının üzvü oldum. Şur ansamblında ikinci tar çalan otururdum. Sonra vəhvədə gəldi. Mən həmin texnikumu qutarandan sonra təyinat bölgüsündə təyinatım verildi texnikumun özünə. O texnikumun özündə müəllim qaldım və sonra elə oldu ki, Şur ansamblında mən konsertmeisteri kimi də fəaliyyət göstərdim. Bu minvalla Şur ansamblı ilə biz Daşkənddə, Moskvada, Bakıda, Gürcistanda bir neçə ölkələrdə deməli biz Şur ansamblı ilə deməli biz fəaliyyət göstərdi və onu da qeyd edeyim ki, həmin dövrdə biz Şur ansamblı ilə bir qızıl medalda hər birimiz qızıl medala layiq görüldük.
Qarabağın gözəl dövrləri idi. Çal-çağırı dövrləri idi. Qədirin dəryada gəmisi vardı. Hələ biçilməmiş zəmisi vardı. Hamı atalı idi, hamı arxalı. Hamının əmisi, dayısı vardı. Ağdam Qarabağın toy otağı idi. Bax, o vaxtlar biz Rafiq müəllimlə tanış olmuşuq. Ağdamın, Qarabağın toy otağı olan vaxtlarda. Rafiq müəllim bütün Qarabağlıların sevdiyi bir sənətkardı. Mən müxtəlif ifaçılardan, istər tanınmış, məşhur, bütün dövlət mükafatlarını almış, istərsə də haradasa bir ucqar rayonunda yaşayan, sadə mənzərəli, sadə görkəmli bir müğənnidən söz alanda, söhbət alanda Rafiq müəllimlə bağlı həmişə eşitmişəm bu sözü ki, Rafiq müəllim gözü könlü tox adamdır. Rafiq müəllim gözəl sənətkardır, Rafiq müəllim gözəl müşayiətçidir. Rafiq müəllim əsli el sənətkardır, xalq sənətkardır. Rafiq müəllim çox aktiv bir insandır. Eyni zamanda etibarlı bir insandır. Həmi dostlara, həmi ətraf mühitdə olan onun qonşu, tanınır, iş yoldaşları, ümumiyyətlə çox zəngin və maraqlı bir həyat keçir Rafiq Rüstəmov. Amma sizə əvvəlcədən deyim ki, Rafiq Rüstəmovun həm yaradıcılığını, həm həyat fəaliyyətini ümumiyyətlə bütövlükdə götürəndə bir Rüstəmov nəslinin seçilən, sevilən bir şəxsi kimi onun fəaliyyətini ümumiləşdirmək hələ tezdir. Niyə? Ona görə ki, Rafiq Rüstəmov çox aktivdir. Hər gün, hər saat ondan bir Azərbaycan mədəniyyətində, incəsənətində hansısa bir yeniliyin gözlənilməsi var. Bu yeniliklər nədir? Yəni, bunlar həmi pedagoji sahədə, həmi ifaçılıqda, həmi dostluqda, bir hansı bir dostun dosta bir köməyə lazımsa, ona səs vermək, hay vermək lazımsa, Rafiq Rüstəmov həməş oradadır. 85-ci ildə artıq Ağdamda Muğam məktəbi açıldı. Açıldı deyəndə mən buradan cəsarətlə deyə bilərəm ki, o dövrdə bizim rayon katibi Sadıq Murtuzayev deməli o məktəbi Qarabağa ərmağan elədi, Qarabağa onu hədiyə elədi. Çünki o özü orada işləyə-işləyə incəsənətə çox böyük, yüksək qiymət verən bir insandı o insan. O görürdü ki, Qarabağda istedadı olan uşaqlar çoxdur. Bu istedadı olan uşaqlar da deməli ilk gündən musiqi təhsilini almalı idi. Bunu belə bu qaydada məsləhətləşdirlər Sadıq Murtuzayev yoldaş, Zeynal Məmmədov, rəhmətlik, Xudu Məmmədov, rəhmətlik. Bunlar birgə bu fikrin üzərinə gəldilər və Ağdamda Muğam məktəbini açdılar. Muğam məktəbi açılanda deməli məsləhətləşmə olubdu ki, bura kimi təyin eləyək, kimi təyin eləyək. Heç mənim xəbərim olmadan o vaxtlarda Mai Salmanov da musiqi texnikumunun direktoru idi bizdə. Mai Salmanov məni çağırdı, dedi ki, bəs Rafiq, səni katib sabah saat 11-də qəbul eləyəcəkdir. Dedim, nə ilə əlaqədar, dedi, bilmirsən? Dedim, bilmirəm. Dedi ki, gedərsən, bilərsən, mən üzündən qulağından eşitmişəm ki, səni Muğam məktəbinə direktor təyin eləmək istəyirlər. Mən də elə bildim ki, bu mənlə zarafat eləyir filan, həqiqətdən də belə oldu. Oh,
öz yaradıcılığından, öz missiyasından heç vaxt qalmayıbdır. Və bugün də biz onunla görüşəndə həmişə mən Rahim müəllimə xüsusi bir hörmətlə yanaşıram. Çünki Rahim müəllim şəxsiyyətdir. Rahim müəllim ziyalıdır. Bu sözlər hər kəsə demək olmaz. O sözləri bəlkə çox adama çox adam deyir. Amma sözü o adama yapışması var da. Məsələn, bütün xalq bilir ki, məsələn, mən həmişə deyirəm ki, efirdən böcürə danışmaq olar. Amma həyatda elə deyilsənsə, o heç vaxtı o hörmət qazana bilməzsən. Ona görə ki, sənə tanıyan bir kollektivin var, ən azından ailəndə səni tanıyırlar. Əməlinlə sözün üstə düşməsən, o insan hörmət qazana bilməz. Bax, Rafiq müəllimin əməli də, özü də, sözü də eynidir. Bu adam böyük ideyalarını yaşayır, böyük layihələrini yaşayır. Mən Rafiq müəllimi tanıyıram 1986-cı ildən. Mənim qaynım Habil Hacıyev, yəni o vaxtı Rafiq müəllim bütün düşürdü rayonlara, kətlərə, istedadlı uşaqları axtarıb tapıb, aparıb öz Ağdam Xanşunisq adına Muğam məktəbində orada təhsil verirdi o vaxt uşaqlara. Mənim qaynım Habil də 5 il Rafiq müəllimgilin öz şəxsi evində qalıb, orada təhsil alıb. İndi də şükür Allah, onun oğlu Hacızadə Əli və mənim oğlum Elşən. Hal-hazırda Rafiq müəllimin himayəsindədir, orada təhsillərini alırlar. 85-ci ildə mən oldum Xanşunisq adına. Uşaq Muğam Musiqi Məktəbinin direktoru ta bugünkü günə qədər mən o məktəbi çalışıb, qoruyub, yaşadıb, gətirmişəm bu dövrə. Onu da qeyd edeyim ki, məktəb Ağdamda 85-ci ildə açıldı. Mən artıq kətbəkən maşınımla düşdüm kətbəkən, yığdım uşaqlardan. Yəni Mərzili kəndindən, İsmail Bəyli kəndindən Humayı, Avdal Gülaflıdan Feyruz Səxavəti, Şurabat kəndindən Səbuhi İbayevi, hansı ki operanın salistidir, Ağcabədinin Köyük kəndindən Fəqani Əliyevi, Meşəlik kəndindən, Meşəlikdən, Xocalı rayonu Meşəlik kəndindən Habil Hacıyevi, bir çox belə uşaqları yığdım və məktəbin nəzdində mən Qarabağ Bülbülləri ansamblı yaratdım. Həmin Qarabağ Bülbülləri ansamblı, deməli İstanbulda, İraqda, Babilistan festivalında, Ankara'da 3. Cocuq festivalında, Moskvada Beliyayevin yüzilliyində, Moskvada Uşaq Telemarafon, Uşaq Xeyriyyə Fonduna Telemarafonda, Düşənbədə, Daşkənddə, bir çox ölkələrdə bu ansamblla biz başladıq konsertlər verməyə və ondan da Xanşunisq adına Muğam Musiqi Məktəbi Respublikada tanınmağa başladı. Müharibə düşdü ortalığa. Həmin müharibə vaxtında deməli elə oldu ki, qırat mərmisi gəldi düşdü bizim məktəbin üstünə. O məktəb dağıldı, içərisində bir nəfər də dünyasını dəyişdi. Və ondan sonra elə oldu ki, mən deməli götürdüm gəldim məktəbin kollektivini Göytəpə kəndində o vaxtı, yəni bu gedir 92-ci ildən bu söhbət. O vaxtı Ağdamı qırat mərmisi ilə atırdılar. Azalanla ondan sonra qırat mərmisi ilə vururdular. Biz məktəbdə dağılandan sonra biz gəldik deməli Göytəpə kəndində Məhəmməd deyilən bir kişi, yoldaşının adı Məryəm, yol qırağında onun evində biz məktəbi yaşatdıq. Sonra da elə oldu ki, Göytəpədə işğal olunandan sonrasına gəldik Bərdədə, Türklər çadırında, bir də sarayda iki dənə otaq götürdüm, orada yaşatdım, bir il demək olar ki. Ondan sonrasına deməli gördüm orada bu qabaqki bir vəziyyətdə yaşamayacaq, mən gəldim, Nazir Polad Bülbüloğlu ilə məsləhətləşdim ki, orada bu məktəbi bu dərəcədə saxlamaq olmayacaqdı. Kömək lazımdır. Mənə, yəni, məktəb üçün şərait lazımdır, bina lazımdır. Bir ay mən Bakıda məktəb üçün şərait olmaq üçün bina axtardım. Nəhayət axırda Biləcərdə hal-hazırda ki, məskunlaşdığımız ki, o məktəb var.
Gəldim 284 saylı orta məktəbdə. Biz orada o şəraiti qura bildik ki, bu günləri orada bizim bir 15 otağımız var. 234 şagirdimiz var. Bir 57 nəfər müəllimimiz var. Sənətlə bərabər məhəbbət də olmalıdır. Məhəbbətlə bərabər insanın gərək ali cənablığı olsun. İnsan gərək gördüyünü, o həyatda əldə elədiyini sevə bilsin. Dostluq varsa onu qoruya bilsin. Bax, həyat əlaqələri, həyat düşüncələri, yəni bugünkü yaşam tərzi bizim bir amal üzərində köhlənib, dostluq üzərində. Etibar, etiqad üzərində. Rafiq Rüstəmovu mən niyə çox istəyirəm? Çünki onun məsləki dəyişməzdir. O dostluqda bir xətti tutub. O xət düzgün, ata, ana, baba, ulu nəsildən gəlmə etibarlı bir yoldur. Bax, o yolu mən arzu eləyərdim ki, Rafiq müəllimin nəticələri, kötücələri, iticələri davam elətdirsin. Yəni, bizlər hamımız bu amalla yaşayırıq. Rafiq müəllim uzun ömür, can sağlığı arzu eləyirəm. Arzu eləyirəm ki, tezliklə məktəb Ağdamda öz fəaliyyətini davam elətdirsin. Ən böyük arzum budur. Və Ağdamda, o musiqi məktəbində, onun məktəbində mən gəlim ustad dərsi verim. Onu tarının müşayiəti ilə orada oxuyum. Ən böyük arzum budur. Əgər sabah Ağdam alınacaqsa, biz hamımız Ağdama qayıdacaqsa, orada fəxrlə, fəxarətlə, bax belə alnı açıq Ağdama gedə bilən kişilərdən biridir Rafiq müəllim. Yəni o məktəbi ki, o burada qeyrəti ilə, deyirəm də, sağlamlığını verdi, əsəbini verdi, o məktəbi yaratdı təzdəndən burada, qoymadı o ad içsin, qoymadı o məktəb pozulsun, dağılsın, o pedagoglar hərəsi bir tərəfə qaçsın. Yığdı onları başına, təzdən onu yaratdı. Rafiq müəllim o uca boyu ilə, o şərəfli adı ilə və o məğrur papağını başına qoyub sabah Ağdama qayıda bilər. Bu mənada mən onu çox istəyirəm. Arzu edərdim ki, o çəkdiyi zəhmətin bəhrəsini görsün. Nə zəhmət çəkibsə evladlarına, xalqına, o zəhmətinin bəhrəsini görsün. Biz də ona baxaq, onunla fəxr eləyək. Arzu eləyərdim ki, bu Qarabağ bülbülləri deyiləndə ki, hər bir insanda bu ruh oyanır. Hər bir insan, məsəl üçün, bir balacada olsun, bir tərəfəni. Bu Qarabağ bülbüllərini Şuşada biz, Rafiq müəllimin ifasında, o balaca bülbülləri səsini eşdik. Mən Kərbala ziyarətində olmuşam, zəvvaram, zəvvar olmuşam. Mən o Kərbala ziyarəti müqəddəs ocaq xatirinə Allahımdan hər yatanda, hər duranda duam olur ki, niyyətim olur ki, hansı yolla olursa olsun o torpağımıza biz qovuşaq.